Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere İyul ayı bürç prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın, hoş izlemeler. Şir. Daşınmaz əmlak ticareti ve hareketiyle alaqalı gündelleriniz bu aya son verebilir. Diğer taraftan Jüpiter keçidleriyle kariyeranızın hayatında möhkəm adımlar atmağınız için imkanlar gözləyir. Uzun müddətdir iddialı olduğunuz yerlerden vurulmuşsunuz. Ümumiyyətlə, həm iş öhdəlikləriniz, həm də kariyeranız üçün daim çalışma fikri sizi biraz yorub. İndi bu yorğunluğun uğurunu hiss etmək növbəsi sizdədir. İndi siz vərdişlərinizi tərk edə bilirsiniz və daha iddialı bir dövrə girirsiniz. Sadəcə çevik olmağa çalışın. İyulun 3-də baş verəcək Oğlaq Bürcünün tam ayı sağlamlığınıza, sağlam qidalanmanıza, iş seçiminizə, işdəki münasibətlərinizə, necə bir işçi olduğunuza, daxili nizam, intizam və məsuliyyətlərinizin öhdəsindən gəlmə tərzinizə enerji verə bilər. Gündəlik təlaşınızla bağlı məsələlər. Sosial məsələlərdə rahat ola bilərsiniz, amma rəsmi işlərdə xırda problemlər qapınızı döyəcək. Ehtiyatlı olmaq yaxşıdır. Mars Qız Bürcünün transiti iyulun 10-da baş verir. Maliyyə baxımından bəzi yeni qərarlarla irəliləyəcəyiniz bir dövrdəsiniz. İş görüşmələrinizdən və özünüzlə bağlı tənqidlərdən müsbət istifadə edib, bu müddət ərzində daha aktiv olsanız, daha yaxşı nəticələr əldə edəcəyiniz bir prosesdəsiniz. Bu müddət ərzində gəlirinizdə müəyyən azalmalar ola bilər. Farkındalıqla irəliləsəniz, daha rahat olacağınız bir prosesə girmiş olarsınız. Merkuri 11 iyulda bürcünüzə daxil olur. İyulun 28 nə qədər enerjinizi özünüzü təkmilləşdirməyə sərf edəcəyiniz dövr olacaq. Yeni təlimlər, yeni mühitlər, yeni kurslar, bir sözlə bilik və bacarıqlarınızı artıracaq hər seçim üçün hərəkətə keçəcəksiniz. İmicimizlə özümüzü xarici dünyaya necə göstərməyimizlə bağlı məsələlər ön plana çıxacaq. Sözlərimizlə özümüzü çox daha yaxşı ifadə edə biləcəyimiz və ətrafımıza dərindən təsir edə biləcəyimiz bir dövrdəyik. Zehni enerjimiz, özümüzə inamımız, cəsarətimiz və şən davranışımızla azarkeşlərimizin sayının artdığını görə bilərik. İyulun 17-də Xərçəng bürcündə yeni ay baş verir. Qorxularınız və aludəçiliyiniz ucbatından hərəkət edə bilmədiyiniz bir çox sahədə ətalətdən xilas olacaqsınız. Kariyeranızla bağlı qəfil gözlənilməz təklif gələ bilər. İş sahələrində cəhd etmədiyiniz çox yaxşı təkliflərlə rastlaşa bilərsiniz. Xarici ölkələrə səyahətlər, işgüzar əlaqələr, təhsil imkanları sizi həyəcanlandıra bilər. Deyə bilərəm ki, böyümək və tərəqqi etmək imkanınız olacaq. İyulun 23-dən etibarən günəş bürcünüzə doğru hərəkət edir. Sizin dövrünüz başlayır. Motivasiyanız yüksəlir. Özünüzü daha azad, xoşbəxt və enerjili hiss edə bilərsiniz. Ən gözəl, ən parlaq effekti əldə edirsiniz. Parıldamaq sizin işinizdir. Günəş birinci evinizdə olanda həyatınızda yeni yaxşı şeylər başlayacaq. Özünüz üçün yaxşı şeylər edəcəksiniz. Yenidən doğuş yaşayacaqsınız. Görünüşünüzə və saçınıza qulluq edə bilərsiniz. Vaxtınızı daha yaxşı istifadə edəcəyiniz və həyatın xoş tərəflərinə fokuslanacağınız bir dövr ola bilər. Ətrafınızda diqqəti cəlb etməyiniz həm iş, həm də münasibətlər baxımından yeni sürprizlər gətirir. Siz lazımi motivasiya və potensiala sahib olduğunuzu başa düşürsünüz. Onu doğru yerdə, doğru zamanda və düzgün şəkildə istifadə etməyə çalışmalısan. Əgər bir müddətdir psixoloji cəhətdən çətinlik çəkmisinizsə, həvəs və motivasiyanızın aşağı olduğu bir dövr keçirmisinizsə, bu bir aylıq müddətdə günəş sağalacaq və sizi sağaldacaq. Qız, yaxın dairənizlə və bacılarınızla dialoqunuzun artacağı bir ay daxil olursunuz. Qısa səfərlər edəcəyiniz bir çox ünsiyyətdə olacaqsınız. Bu ay, razılaşmalarınız və müqavilələrinizin aydınlaşdırılacağı, kariyeranızı görə biləcəksiniz, dəyərlərinizi və hədəflərinizi planlaşdırmağa başlaya bilərsiniz. Münasibətinizin növbəti mərhələsinə doğru gedirsiniz. Ya da münasibətdə deyilsinizsə, indi sizi güclü emosional yaxınlığa cəlb edirsiniz. Bu tam ay ilə böyüməyə başlayırsınız. Sizi vacib qələbə gözləyir. İcmalarda olmağa çalışın. İyulun 3-də baş verəcək tam ay yaradıcılığınızı fiziki və zehni olaraq necə istifadə etdiyinizə, uşaqlarla münasibətinizə və həyatdan, sənətdən, təxəyyüldən, sevgidən və qısa müddətli əlaqələrdən duyduğunuz sevinci təsir edə bilər. İyulun 10-da Mars sizin bürcünüzdə səyahətinə başlayır.
daha güçlü ve hareketlerinizde daha qətiyyətli olacağınız bir prosese gireceksiniz. Ancak mənfi təsirlere, qəzalara ve belalara açık olduğunuzu, etrafınızda gergin bir enerjinin olduğunu unutmadan, mənfi enerjiler axan hayat seyahatinizi bu şekilde geçirmeyiniz faydalıdır. Xüsusilə də bu dövrdə ağlınıza gələn fikirlərdən düzgün istifadə edərək hərəkət etsəniz, hərəkətə keçsəniz, müsbət nəticə əldə edəcəksiniz. İyulun 11-də Merkuri Şir bürcünə daxil olur. İyulun 28-də səhhətinizlə bağlı xəbərlər ala bilərsiniz. Bilinçaltınız çox qarışıq ola bilər. Meditasiya və yoga kimi fəaliyyətlərdə iştirak edə bilərsiniz. Hisslərinizin güclü olduğu bir dövrdür, xəyallarınıza fikir verin. Daxili dünyamız və şuuraltımızla bağlı məsələlər ön plana çıxacaq. Bu dövrdə şuuraltımızda emosional dəyişikliklər yaşamağımız mümkündür. İntellektimizlə özümüzü göstərə biləcəyimiz, cəsarətimizi toplayıb özümüzə inamımızı artıraraq çəkinmədən danışa biləcəyimiz yeni bir dövrə hazırlaşırıq. İyulun 17-də Xərçəng bürcündə yeni ay baş verir. Sosial həyatda daha çox iştirak etmək və qruplarda iştirak etmək istəyə bilərsiniz. Cəmiyyətə töhfə verəcək və iz buraxacaq fəaliyyətlərdə iştirak etməyə çalışın. Birdən-birə inkişaf edən biznes və təhsil imkanlarından yaxşı istifadə edin. Xüsusən də xariclə əlaqəli bizneslər uğurlu nəticələr əldə edə bilərlər. Mən sizə ehtiraslarınızı izləməyi təklif edə bilərəm. İyulun 23-də Günəş Şir bürcünə keçir. Şuurunuzun artacağı, özünüzü yaxşı və aydın hiss edəcəyiniz bir prosesə girəcəksiniz. İstər iş həyatınızda, istərsə də sağlamlığınızda bu mövzularda sevinəcəyiniz yaxşı bir dövrdəsiniz, həzz alın. Gizli məsələlər üzə çıxa bilər. Susmaqlarınızdan danışaraq, arxa planda olan məsələləri gündəmə gətirə bilərsiniz. Böhran şəklində olmaq yerinə sürpriz iş və sevgi inkişafları şəklində də ola bilər. Hamısı prosesi necə idarə etdiyinizə bağlıdır. Növbəti ayda avqustun 23-nə qədər mənəvi genişlənmələr yaşaya bilərsiniz. Bu, həyatla münasibətinizi nəzərdən keçirmək, hərəkətlərinizin nəticələrini dərk etmək, məlumatlılıq əldə etmək və səhvləri düzəltmək üçün əla fürsət ola bilər. Siz təcrid olunmaq və sosial mühitlərdən uzaq olmaq istəyə bilərsiniz. Zaman-zaman aşağı enerji, zəiflik və etibarsızlıq hiss edə bilərsiniz. Amma bu müddətdən şəfa və istirahət üçün istifadə etsəniz, sizin üçün xeyirli olar. Tərəzi. Siz maddi cəhətdən çox şanslı bir aya girirsiniz. İnvestisiyalarınızdan yaxşı gəlir əldə edə biləcəksiniz. Tərəfdaşlarınızla maliyyə problemlərini həll etmək üçün də imkanlarınız olacaq. Evlilik şansınız bu ay davam edəcəkdir. Mövqeyinizi peşəkarcasına dəyişmək və ya özünüzü yeniləmək dövrünə qədəm qoyursunuz. Daha çox azadlıq qazanacaq və verdiyiniz qərarlarda rahat olacaqsınız. İndi səhvlərin edildiyi köhnə kariyerə hekayələri və bəlkə də münasibətlərinizlə vidalaşmağın vaxtıdır. Siz tamamilə yeni formasiyaya daxil olursunuz. İyulun 3-də reallaşacaq Oğlaq bürcünün dolunayının kök, miras, atarana, ev, daşınmaz əmlak, maddi miras ilə yanaşı genetik miras və daşınmaz əmlak işləri kimi mövzularda da fəaliyyət olacağını söyləmək üçün yerdir. Köçürmələr, pensiya məsələləri. Tam ayın təsiri bu bölgələrdə oxunarkən digər tərəfdən ortaqlıq problemləri varsa diqqətli olun, amma digər tərəfdən kariyerə və iş məsələlərində xoş fürsətlər qapınızı döyə bilər. Oyaq olmaq yaxşıdır. Mars qız bürcünün transiti iyulun 10-da baş verir. Bu, həyatınızdakı bəzi işlərin arxanızca getdiyini göstərə bilər. Bu dövrdə daha çox fəaliyyət yönümlü bir şəkildə irəliləsəniz və maarifləndirmənizi maliyyə mövzularına yönətsəniz, bu prosesi daha rahat keçə bilərsiniz. İyulun 11-də Merkuri Şir bürcünə daxil olur. İyulun 28-nə qədər ətrafınızda insanların sizin haqqınızda danışdığını eşidə bilərsiniz. Dostlarınızla vaxt keçirə bilərsiniz. Onların ideyalarınıza ehtiyacı ola bilər. Sosial mühit, dostlar və qruplarla bağlı məsələlər ön plana çıxacaq. Sosial mühitlərdə çox əylənəcəyimiz bir dövrdəyik. Karyeramıza kömək edə biləcək yeni insanlarla tanış ola bilərik və bu insanlar sayəsində yeni imkanlar əldə edə bilərik. Dostlarımızla bizi əyləncəli və ehtiraslı söhbətlər gözləyir. İyulun 17-də Xərçəng bürcündə yeni ay baş verir. Yeni layihələrə başlaya və ya hətta karyeranızı başqa sahədə davam etdirmək istəyə bilərsiniz. Birgə qazanc və xərclər baxımından gözlənilməz vəziyyətlər sizi narahat edə bilər.
Etməli olduğunuz tək şey yeni vəziyyət üçün planlar qurmaqdır. Partnyorunuz və tərəfdaşlarınızla münasibətlərinizdə mülayim addımlar atmağa çalışmalısınız. İyulun 23-də Günəş Şir bürcünə keçir. 11-ci evimizdə səyahət edəcək günəş dostlarımızdan içində olduğumuz dost qruplarından bəhs edir. Günəş burada irəlilədikcə dostlarınız, görüşlər və görüşlər ilə ünsiyyətinizi artıra bilər. Dostlarınızın həyatında yeni irəliləyişlər ola bilər və siz onların xoş xəbərlərinə sevinə bilərsiniz. Bu sizə yeni insanlarla tanış olmaq, özünüzü göstərmək və qarşınıza yeni hədəflər qoymaq şansı verir. Rəqəmsal əşyalar, elektronika, internet və texnologiya üçün yaxşı vaxtdır. Yeni elektronika ala bilərsiniz. Siz internet xidməti aldığınız xidmət provayderini dəyişə bilərsiniz. Texnologiya ilə bağlı problemləriniz ola bilər. Etmək istədiyiniz iş üçün dəstək ala, danışıqlarınız nəticəsində müsbət nəticələr əldə edə bilərsiniz. Özünüzə güvənən duruşunuz, nə istədiyinizi bilmək və idarə etmək sizə bir çox qapılar açacaq. Əqrəb, çox vacib bir müddət ola bilər. Qərarlarınızla həyat yoldaşınızı və ətrafınızı təəccübləndirəcəksiniz. Qərarlarınız son 2 ildə yaşadığınız məsələlər haqqında olacaq. İndi bu ay təmiz bir səhifə aydınlaşdırmağa və açmağa davam edəcəksiniz. Həyatınızda özünüzü təkmilləşdirəcək bir məsələdə mühüm transformasiyaya doğru irəliləməyi seçə bilərsiniz. Əgər yoxsa, mütləq onu seçməlisiniz. Dünyanız dəyişəcək. Həyata baxışınız və hadisələrə baxışınız inkişaf edir. Əhəmiyyətli əməkdaşlıq və ya yaxşı uğur sizi həvəsləndirəcək. Keçmiş illərinizi yandırmaq əvəzinə gələcək günlər üçün planlarınızı həyata keçirin. İyulun 3-də baş verəcək tam ayın ailə, qardaş, qohum, qonşu kimi yaxın ətrafınızla münasibətlərinizdə, hər cür vizual və şifahi ünsiyyətdə, ictimaiyyətlə əlaqələrdə, marketinqdə, tanıtımda təsirli olacağını söyləyə bilərik. Və qısa müddətli planlar və qısa müddətli planlar. Eyni şəkildə, bu həftə sevgi mövzusunda çox şey etməmək sizin üçün yaxşı olsa da, rəsmi qurumlarla və böyük şirkətlərlə işiniz varsa, irəliləyiş edə bilərsiniz. İyulun 10-da Mars qız bürcündə səyahətinə başlayır. Ürəyiniz boşsa, həyat eşqinizlə qarşılaşacağınız bir prosesin müjdəçisidir. Ancaq sosial dairənizdəki insanlardan ehtiyatlı olun. Girdiyiniz mühitlərdə çox diqqət çəkə bilərsiniz. Eyni zamanda diqqəti cəlb etməklə yanaşı mənfi enerjiləri də şimşək kimi üzərinizə götürə bilərsiniz. Ona görə də şüurlu hərəkət etsəniz və özünüzü bu mənfi enerjilərdən qorusanız, daha yaxşı bir proses olar. Xüsusilə qrup işi edirsinizsə, bu həm qrup işi, həm də əməkdaşlıq baxımından uğurlu olacağınız bir prosesi xəbər verir. İyulun 11-də Merkuri Şir bürcünə daxil olur. İyulun 28-dək yeni iş təklifi xəbərini ala bilərsiniz. Bu prosesdə kariyera və iş həyatı ilə bağlı məsələlər ön plana çıxacaq. Bu dövrdə kariyeramızla bağlı yeni fürsətlər əldə edə bilərik. Status sahibləri biznes layihələrimizdə bizə kömək edə bilərlər. Məqsədlərimizə çatmağımıza kömək edəcək yeni insanlarla tanış ola bilərik və rəhbərlərimizlə xoş söhbətlər edə bilərik. İyulun 17-də Xərçəng bürcündə yeni ay baş verir. Yüksək ideallarınız, ədalət hissi, inanclarınız və həyatdan gözləntiləriniz dəyişə bilər. Qəfil münasibətə başlamağınız və ya ortaqlıq qərarı verməniz mümkündür. Bu qərar gələcək planlarınızı dəyişəcək. İş həyatında ani və şişirdilmiş qərarlardan qaçmaq məqsədə uyğun ola bilər. Güman edə bilərik ki, siz öz həyat hekayənizi yenidən yazırsınız. Yeni aydan əvvəl-əvvəlki kimi olmayacaq. İyulun 23-də Günəş Şir bürcünə keçir. İşinizlə, biznes mühitində idarəçiliklə, müdirlərinizlə bağlı problemlər yarana bilər. Sizin yurisdiksiyanız genişlənə bilər. Siz təşviq edə bilərsiniz. İş təsvirinizə yeni vəzifələr əlavə oluna bilər. Zaman-zaman avtoritet tərəfində xoşa gəlməz hallar ola bilər. Narahat egosentrik münasibətlər ola bilər, sabit düşüncəli münasibətlər ola bilər. İntensivliklər, yorğunluq, yetişdirmək lazım olan şeylər ola bilər. Növbəti ayda avqustun 23-nə qədər iş həyatınız kifayət qədər aktiv və gəlirli ola bilər. Yeni layihələri idarə edəcəyiniz, məsuliyyətlərinizin dəyişəcəyi, diqqət çəkəcəyiniz bir dövrdəsiniz. Qazanmaq və irəliləmək üçün çoxlu imkanlar var, həm maliyyə gəlirləri, həm də təkliflərlə səyləriniz üçün mükafatlar əldə edə bilərsiniz.
Bu müddət ərzində çıxışlarınız və münasibətiniz önəmli olacaq. Tuta bilməyəcəyiniz vədlər verməməyə diqqət edin. Çünki Merkuri-Mars meydanı sizi bu nöqtədə biraz sınaya bilər. Elə bir rəftar tutmalısan ki, haqlı olduğun zaman sənə zülm edilməyəcək. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.